Salam kanalımızın değerli izleyicileri, bugün mühteşem bir mənzil haqqında sizler etraflı tanış edelim. Təqdimatdan əvvəl xahiş olunur kanalımıza abunə olun, videomuzu axıra qədər izləyin və bizə dəstək olun ki, dərhal yeni videolardan xəbərdar olasınız. Mənzilimizin təqdimatına. Mənzilimiz haqqında qısa bir məlumat verim sizlərə, dəyərli izləyicilərimiz. Mənzilimiz 12 mərtəbəli binanın 4-cü mərtəbəsində. Qazlı, çıxarışlı, gözəl bir binada, gözəl bir proyekt olan bir binada yerləşir. Mənzilimiz İnşaatçılar metrosuna 5-7 dəqiqə ayaqla məsafədə, ətrafında zəngin infrastruktura malik olan bir ərazidə yerləşir. Mənzilimizin ətrafında 194 marşrutu, irəlidə 211 77 nömrəli marşrut, ətrafında supermarketlər, məktəblər, ticarət mərkəzi, uşaq bağçası, yəni hər bir şey var. İndi isə keçək mənzilimizin təqdimatına. Mənzilimiz, dəyərli izləyicilərimiz, qanunu 2 otaqdan ibarətdir. 3 otağa çox gözəl bir proyektdə alındırılmaqla 3 otağa düzəlmişdir. Burada değerli izleyicilerimiz gördüğünüz gibi mənzilimizin əsas giriş kapı hissəsidir. Əsas giriş kapı hissəsindən daxil olur mənzilimizdə bu şəkildə. Gördüğünüz gibi məndən sağda büyük bir gardrop yığılıb, uzun. Yəni bütün əski gərək nə varsa hamısı rahatçılıqla yəni yerləşdirmək mümkündür. Məndən burada sol tərəfdə qonaq otağı, burada bizdə onun bölündəki mətbəx otağı, sanitar qovşaq, sanuzel bir yerdədir. Burada bizdə sağ tərəfdə uşaq üçün əlavə bir otaq düzəldilib. O bir tərəfdə mənzilimizdə yataq otağıdır. İndi isə mənzilimizin mən dəhliz xol hissəsini sizlərə dəyərli izləyicilərimiz çəkib təqdim edirəm. Daha doğrusu elədim. İndi isə bura bizim mənzilimizin qonaq otağıdır. Qonaq otağı gördüyünüz kimi geniş ölçüyə malik bizim qonaq otağımız var. Polumuz parketdir, dəyərli izləyicilərimiz. Mənzilimizdə qaz işıq təminatı daimidir, internet sistemi problemsizdir. Mənzilimizdə 90% əşyalar qalır, yəni mənzilimizin qiymətinə həmin qalan əşyalar daxildir. Gördüyünüz kimi geniş ölçüyə malik bizim qonaq otağımız var. Mənzilimiz bir, onu da deyim ki, sizə dəyərli izləyicilərimiz, yel çəkən mənzildir, yəni skvazlı mənzildir. Buyurub baxa bilərsiniz, hər bir şey kondisionerə kimi, yəni mənzildə var. Mənzilimiz çox səliqəli və rahat mənzildən biridir. 12 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Mən qonaq otağını sizlərə çəkib təqdim elədim. Burası bizim mənzilimizin mətbəx otağıdır. Mətbəx otağı da çox geniş ölçüyə malik mətbəx otağımız var. Böyük bir mətbəx mebeli yerləşdirilib. Buyurub baxa bilərsiniz, dəyərli izləyicilərimiz. Mənzilimizdə istilik sistemi kombidir. Kombi isə bizim eyvanımızda yerləşdirilmişdir. Mənzilimiz 96 kvadrat metrdən ibarətdir. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi mən hal-hazırda mətbəxin baş hissəsində dayandığıma görə görürsünüz ki, burada ərazi nə qədər boş qalıb. Əlavə burada divan, kreslo, stol, yəni hər bir şey yerləşdirilib rahatçılıqla, yəni çox geniş şıxlı mənzildən ibarətdir. Mən dəhliz xol hissəsinə daxil oluram bura. Bizə hansı ki 3-cü otağı sizə təqdim edirəm. Gördüyünüz kimi bura bizdə bir 10 kvadrata yaxın bizdə uşaq otağı düzəldilmişdir burada. Qəşəng 3-cü otaq kimi yəni istifadə eləmək olar, yəni hal-hazırda eləyirlər. Bura bizim isə dəyərli izləyicilərimiz mənzilimizin yataq otağıdır. Burada da gördüyünüz kimi yataq otağı hər bir şey var. Hər bir otaqda ayrı-ayrılıqda kondisionerləri var. Lüsturu, yəni spalinin mebeli, yəni hamısı var. Mənzilimizin qarşısı açıqdır, birbaşa İnşaatçılar metrosuna. Yəni, baxışı var, dəyərli izləyicilərim. Qabağını kəsəcək, heç bir maniyyə yoxdur. Mənzilimiz gündüşən mənzildir.
buyurub baxa bilərsiniz. Mənzilimizdə demək işıq sistemi hər bir şey yüksək səviyyədə təmin olunmuşdur. Burada isə gördüyünüz kimi dəyərli izləyicilərimiz bizim polnusdur. Yəni bütövlükdə yataq dəsti yerləşdirilib belə bir ərazidə əlavə qalır. Xahiş olunur dəyərli izləyicilərimiz kanalımıza abunə olun. Videomuzu axıra qədər izləyin ki dərhal yeni videolardan xəbərdar olasınız. Mən isə mənzilimizin qiymətini aşağıda şərh bölməsində qeyd edəcəm. Buyurub müraciət edə bilərsiniz. Mənzilimiz bir də təkrar edirəm dəyərli izləyicilərimiz. Yelçəkən, yəni skvaznoy mənzildən ibarət. Çox geniş və işıqlı mənzildən ibarətdir. Mənzilimizdə sanitar qovşağı, sanuzeli bir yerdədir. O da çox genişdir. Yəni, indi mən sizə mətbəx otağını buyurub baxa bilərsiniz dəyərli izləyicilərimiz. Çox geniş ölçüyə malik burada vannası, moydardırı, unitazı, yəni su şırkası, hər bir şey var. Yəni, dəyərli izləyicilərimiz alıb rahatçılıqla özünüzdə yaşaya bilərsiniz, rahatçılıqla kiraya da verə bilərsiniz. İndi isə dəyərli izləyicilərimiz, mən sizdən sağollaşıram. Sağ olun, yeni bir mənzildə görüşənə qədər.